Mələk Babayeva öz yaratdığı qrupa yeni üzvlər axtarışındadır. Emil Ələkbərovdan sonra o Xəyal Ələsgərovanı yanına çəkmək istəyir. İşim var. Gəl, işini sonra davam edersen. Gəl, sənə söhbətim var. Mən söhbət eləmək istəmirəm. Gəl, mən həqiqətən heç keyfim yoxdur. Söhbət eləmək istəmirəm. Gəl. İşim var, demirəm. İşini yarımçıq qoy. Qoya bilmərəm. Gəl, xəyalə, gəl. Həqiqətən qoya bilmərəm, incimə. Məncə bu söhbət sənə xeyri olacaq. Dur, gəl. Səndə nə vaxt xeyir gəlib ki, indi də gəlsin. Gələ bilər. Dur. Keçən səfər kimi. Yəni, bu haqda danışmaq istəmirəm. Ümumiyyətcə, yenə nə dalaşmağa, nə söhbət eləmək. Mənim heç keyfim yoxdur. Dur, gəl. Keyfin asılacaq. Gəl. Gəl, yazdın, sonra davam edersin. Gəl. İndi görək nə olub ki? Sevgi körpüsündə söhbət başlayır. Məni bura çağırmaqda məqsədim sənlə dava tutulaş. Yeni bir münaqişə. Nə bilim, buna bənzər bir şey deyil. Mən dava deyiləsən, mən sənlə danışası deyiləm indən sonra. Bax, neçə gündür fikir verirəm. Çəkib bəyanmışsan bir kənardan. Qızlar üstüne gəlir. Əsasında sənə bura sağlamaqda məqsədim sənə dostluq əlini uzatmaqdadır. İstəmirəm ki, adı dayanasın. Mən sənə dostluğa necə qəbul edeyim? Sən məni təhlədin. Demək olar ki, burada hamı məni təhlədi. Amma heç nəyə bilmədən, başa düşmədən, tanımadan hamınız təhlədir. Sırf erişənin getməyi mən boynumda qaldı. Ola bilər mənim də səhvim olar. İnsan səhvsiz insan olmur. Yəni, insan səhv edirsə də o qədər yəni, təhləmək lazım deyil, baltalamaq lazım deyil. Gələk onu başa düşəsən, dinləyəsən, dərdi nədir? Amma heç kim mənim başa düşmədi. Mən sənin üstünə onlar qədər gəlmədim. Kənardan hər şeyi müşahidə edirdim. Amma sənə görə getdim mən. Getdim və geri qayıtdım. Əsas odur qayıtdım və hər yeni gün yeni bir səhifə deməkdir. Yeni səhifələr açmaq olar. Gəl, sənə bir şey deyim. Mənim məqsədim burdan səmanı yola salmaq idi. Çünki o da bir insan idi ki, hər kəsin üstündə hakimiyyət qurmaq istəyirdi. Və öz getişindən sonra, belə deyək, öz siyasətini aparıcısı kimi Mayanı qoydu. Və Mayanın nərmin yeni gələn iştirakçıları öz tərəfini çəkmək istəyəcək. Mən istəmirəm ki, burada kimisə siyasəti geçsin. Burada hər kəs özünə görə bir fərddir. Haqsızlıqları bitirmək üçün mən artıq baş qaldırdım. Haqsızlıqları bitirmək üçün mən planlar qurmağa başladım. Yeri gələndə mən özüm burada səndən də çox əzilmişəm. Səndən də çox mənim üstümə gəliblər. Mən bunların nə demək olduğunu bilirəm. Və istəmirəm ki, eyni hadisələri sən yaşayasan, həqiqətən. Çünki mən burada elə bir şeylər yaşamışam ki, elə bir dərslər almışam ki, bəlkə həyatda elə bir dərslər almamışam, elə bir hadisələr yaşamamışam. Gün olub ki, sənin üstünə məsələn burada 3 nəfər gəlirsə, 4 nəfər gəlirsə, gün olub ki, 11 nəfər mənim üstümə gəlir. Mənim səs verməmdə bir ayım heç tamam olmamışdı. Mənim səs verməmdə 8-9 dəfə iştirakçı mənə səs verdi. Yerdə qalanların da fikri var idi mənə səs verməyəm, sadəcə son anda nəsə dəyişdi, başqasına səs verdilər. Mən zaman-zaman bəlkə-bəlkə gəlib bu nöqtəyə çatmışam. İndi də artıq mən öz sözümü demək iqtidarımdayım. Və istəmirəm ki, sən də mənim yoluma gedəsən. Yəni, sən də mənim qədər əssinlər. Mən çünki bilirəm ki, insanın fikrini başa salmaması, qarşı tərəfin səni başa düşməməsi və hər şeyin birdən-birə insanın üstünə gəlməsi nə deməkdir? Mən bu yolları keçmişəm. Nə də olmasa, 6 aydan çox da artıq buradayım. Səş ki, ürəminə nələr keçdiyini bilsəyilə. Mən bax, indi buradayım, yanındayım. Mən sənin ürəyinə nələr keçə bilmək istəyirəm. Həqiqətən. Mən səni güvənə bilmərəm. Kimisə və heç kimi güvənə bilmirəm. Güvən. Ən azından bir şey səni nəzərdə çatdırım ki, bu boyda olaylar oldu burada. Bu qədər sənin üstünə gəlindi.
və cüzü bildikləri bir şey dəfələrlə sənin üzvə vurdular. Amma mən o boyda dava elədim səndən, bir dəfə də nə ana mövzusunu, nə valideyn mövzusunu, nə uşaq mövzusunu açmadım. Çünki bu nöqtələr mənim də yaralı nöqtələrimdir. Baxmayaraq ki, səmanı bilə-bilə qıcıqlandırıb hər kəsi özümə qarşı çevirmək üçün olanın tam əksini söyləmişəm. Mən bir il, dörd ayda anamı görmürəm, ona həsrət anmaq. Onun səsinə, onun eysinə. İnsanın valideyni dünyadan keçəndə deyir ki, getdi da, ən azından gedib qəbrinin üstünü qucaqlayıb ağlayıb. Amma mənim anam sağ qala-qala, mən gedib yaxınlaşa bilmirəm. Yəni, mənə odur incidən ki, nəyə, heç nəyə bilmədən bu vaxt insan mənim üstümə gəlir. İstəmərəm gəlsinlər. Yəni, burada mən elə olmaq istəyirəm ki, valideynim mənə baxsın, desin ki, xəyələsə hal-haldır. Başımızı aşağı eləmədin orada. Yəni, mənə sırf anam, atam baxmır. Mən nəslim baxır. Mən hər addımı, hər nöqtəmi, hər danışığıma fikir verirlər onlar. Mən əslində birinci səfə bura gələndə bilmirdim. Bilmirdim onlar baxır. Amma faxtını bilirəm ki, baxırlar. Gözləri üstümdədir. Ən azından mən görməsəm də, onların səsini eşitməsəm də, ən azından bilirəm ki, onlar məni eşidir, səsimi eşidir. Məni görürlər. Amma bir dəfə istəyərdim görünməm ama. Həqiqətən ona ehtiyacım var. Anam evdə nə olduğunu mən də yaxşı bilirəm. İbrət bana əksini söyləsəm də inanam da, ürəyimdə onun həsrətini çəkirəm. Mən həmişə sənin yanındayım, yaxşı? Narahat olmuram.